Kanalımıza xoş gəlmisiniz. Hörmətli izləyicilər, sizdən xahişim videonu izlərkən bəyənib fikirlərinizi yazın. Öncədən təşəkkürümüzü bildiririk. Dövlət Qeydiyyat Şəhadətnaməsində göstərilən buraxılış tarifindən 15 ildən artıq müddət keçən avtomobil nəqliyyatı vasitələri taksi minik avtomobilləri ilə sərnişin daşımalarında istifadə oluna bilməz. Xəbər verir ki, bu barədə Nazirlər Kabinetinin təsdiq etdiyi müntəzəm və taksi minik avtomobili ilə sərnişin daşımalarında istifadə olunan avtonəqliyyat vasitələrinin texniki göstəriciləri daxili və xarici tərtibatına dair tələblərə də öz əksini tapıb. Sənəddə qeyd olunub ki, taksi minik avtomobilləri ən azı Avro 5 ekoloji standartına uyğun olmalıdır. Bundan başqa, dövlət qeydiyyat şəhadətnaməsində göstərilən buraxılış tarifindən 8 ildən artıq müddət keçmiş avtonəqliyyat vasitəsinə avtomobil nəqliyyatı haqqında qanunla müəyyən edilən buraxılış kartı verilməyəcək.